У меня ревматоидный полиартрит, я уже болею 12 лет. И вот благодаря вот природе, природным источникам, нефти, сероводороду, грязевым ваннам, я себя чувствую очень хорошо. Lap qədim dövrdə, lap da bizim eradan da bəlkə də əvvəllərə buradan karvan keçib, xəstə bir dəvə qalıb burada. Karvan gedib qayıdanda görür ki, o dəvə sağalıb, tamam yaraymış da bədəni. Sağalıb, normal o obrilərdən də aktivdir. Ondan sonra maraqlanıblar bu niyə belə olub? Baxdılar ki, burada belə bir möcüzəvi neft var. Onun dəvə orada yatıb, o onu müalicə eləyib. Ondan neft öyrənilib.